Salam əziz beşinciler. Bugün sizinle Azerbaycan tarixi fənnindən yeni mövzu öyrənəcəyik. Bu elə bir mövzudur ki, hər bir şəxs bu mövzunu bilməlidir. Uşaq da, gənc də, böyük də. Əziz şagirdlər, bugün öyrənəcəyimiz mövzunu, tarixi hadisəni unutmağa heç birimizin haqqı yoxdur. Odur ki, diqqətlə yeni dərsi izləyək. Əziz şagirdlər, ekranda belə bir kütləvi məzarlıq görürsünüz. Çoxlu insan sümükləri bir araya toplanıb. Bəs görəsən, bu dəhşətli mənzərə necə yaranıb? Bu məzarlığın tarixçəsi nədir? Uşaqlar, yeni mövzumuzda bu suallara cavab tapacağıq. Əziz beşincilər, bugünkü mövzumuz Mart soyqırımı adlanır. Soyqırım bir milləti, xalqı məhv etmək deməkdir. Mövzumuzda daha bir yeni sözlə tanış olacaqsınız. Bu, sovet sözüdür. Sovet, hakimiyyət orqanı deməkdir. Əziz şagirdlər, gəlin mövzumuza nəzər salaq. 1918-ci ilin mart ayı idi. Bakı küçələrində narahatlıq hökm sürürdü. Küçələrdə, binaların qarşısında dəstə-dəstə toplaşmış adamlar şəhərdə yaranmış vəziyyəti müzakirə edirdilər. Ağ saçlı, nurani bir kişi deyirdi: "Şəhərdə vəziyyət qorxuludur. Ermənilər yenə fəallaşıblar." Şəhər hökumətinin, Bakı Sovetinin başçısı da erməni Şaumyandır. Başqa birisi də elə bu anda söhbətə qoşuldu və əlavə elədi: "Şaumyanın göstərişi ilə Bakı Soveti müsəlman əsgər və zabitləri tərk silah etməyə başlayıblar. Bizimkilərin silahlarını əlindən alırlar. Erməniləri isə silahlandırırlar. Vəziyyətimiz yaxşı olmayacaq. Deyəsən, bu əclaflar bizi qırmaq istəyir. Əgər öz hökumətimiz, milli dövlətimiz olmasa, bizi kimsə qorumayacaq." Elə bu vaxtda uzaqdan atəş səsi eşidildi. Sanki bu bir işarə idi. Bütün şəhəri atəş səsləri bürüdü. Silahlı və çoxsaylı erməni daşnaqları müsəlman məhəllələrinə hücuma başladılar. Ermənilər: "Müsəlmanları qırın, onların kökünü kəsin, heç birini sağ buraxmayın" deyə bağırır və heç kimə rəhim etmirdilər. Kişiləri, qadınları, qocaları diri-diri yandırırdılar. Günahsız əhalini güllələyirdilər. Onlar tarixi abidələrimizə də aman vermək istəmirdilər. Şəhərin mərkəzində Hacı Zeynalabdin Tağıyevin tikdirdiyi teatr binası, ziyalıların tez-tez toplaşdığı İsmailiyyə adlı bina, abidə yandırıldı. Təzəpir məscidinin minarəsi top atəşi ilə dağıdıldı. Bu qırğın 1918-ci ilin 30 mart tarixində başlayıb 2 aprel gününə qədər davam etdi. Təkcə Bakıda 12 mindən çox insan qırıldı. Lakin bu qırğın təkcə Bakı ilə məhdudlaşmadı. Bu dəhşətli qırğın Bakı ilə yanaşı Azərbaycanın digər bölgələrində, Qubada, Şamaxıda, Lənkəranda və digər qərb bölgələrində də davam edirdi. Əziz şagirdlər, mövzumuzun əvvəlində şəklini gördüyünüz bu kütləvi məzarlıq Qubada yerləşir. Quba məzarlığı görənləri dəhşətə gətirir. Bu məzarlıq Mart soyqırımının ən dəhşətli sübutlarından biridir. Uşaq, qoca skeletləri bir-birinə qarışıb. Onların
ermənilər tərəfindən işgəncə ilə öldürüldüyü sümüklərə baxdıqca aydın görünür. İndi həmin ərazidə Quba Soyqırımı Memorial Kompleksi yerləşir. Bu kompleks 1918-ci ildə Bolşevik erməni silahlı dəstələrinin Azərbaycan torpaqlarında həyata keçirdikləri kütləvi qırğınlar nəticəsində həlak olan 10 minlərlə azərbaycanlının xatirəsinə ucaldılmışdır. 1918-ci ilin Mart qırğını xalqımıza qarşı soyqırım idi. Bunu unutmağa heç kəsin haqqı yoxdur. 1998-ci il martın 26-sında Ulu Öndər Heydər Əliyev Azərbaycan xalqına qarşı törədilmiş bütün soyqırımları tarixin yaddaşında saxlamaq üçün xüsusi fərman verdi. Bu fərmanla 31 mart azərbaycanlıların soyqırımı günü elan olundu. Əziz şagirdlər, bu günü heç zaman unutmayın. Tarixin bu qan yaddaşını daima xatırlayın. Əziz şagirdlər, mövzu ilə bağlı sizə kiçik tapşırıqlar hazırlamışam. Gəlin həmin tapşırıqları birgə işləyək. Ekranda iki şəkil verilmişdir. Həmin şəkilləri tarixə müvafiq olaraq qruplaşdırmalıyıq. Gördüyünüz kimi, burada şəkillər və şəkillərin altında yazılar verilib, hansı yazının hansı şəkilə aid olduğunu müəyyənləşdirək. Uşaqlar, soldakı şəkil Mart qırğınına, sağdakı şəkil isə Xocalı soyqırımına aiddir. Gəlin, yoxlayaq. Növbəti tapşırığımıza keçid alaq. Növbəti şəkil də, növbəti tapşırıq da şəkillər üzərində işdir. Gəlin, işləyək. Ekranda verilən şəkil hansı tarixi hadisə ilə bağlı ola bilər? 20 yanvar faciəsi ilə bağlı olduğunu düşünənlər doğru düşünür, çünki bu şəkil Bakıdakı şəhidlər xiyabanındandır. Digər baxaq növbəti tapşırığa. Bu şəkil hansı hadisə ilə bağlı ola bilər? Uşaqlar, doğru təxmin etdiniz. Mövzumuzun gedişatı boyunca da biz bu şəkillərə rast gəlmişik. Bəli, bu şəkil Mart soyqırımı ilə bağlıdır. Növbəti tapşırığa keçid alaq. Burada sizə testlər verilib. Gəlin birgə işləyək. Soyqırım nədir? A variantı: döyüş taktikası, B hakimiyyət orqanı, C hərbi birləşmə, D bir xalqın, bir nəslin məhv edilməsi. D variantı düşünənlər doğru düşünür. Növbəti. Mart soyqırımı nə zaman baş verib? A variantı 1918, B variantı 1916, C 1992, D 1904. Mart soyqırımı 1918-ci ildə ermənilər tərəfindən xalqımıza qarşı törədilmiş faciədir. Bugünkü mövzumuzda öyrəndik. A variantı düşünənlər doğru düşünür. Növbəti. 1998-ci il 26 mart tarixində hansı hadisə baş verib? A. Mart soyqırımı baş verib. B. 20 yanvar faciəsi baş verib. C. Heydər Əliyev 31 martın azərbaycanlıların soyqırım günü elan olunması haqqında fərman verib. D. Xocalı faciəsi törədilib. C variantı düşünənlər
doğru düşünür. Növbəti. Xocalı faciəsi ilə Mart soyqırımının oxşar cəhətidir. A. Eyni əsrdə baş vermələri. B. Eyni ildə baş vermələri. C. Hər iki hadisə 19-cu yüzillikdə baş vermişdir. D. Bakı Soveti tərəfindən törədilmişdir. Burada uşaqlar, bilirsiniz ki, Xocalı faciəsi 1992-ci ildə, Mart soyqırımı isə 1918-ci ildə baş verib. Deməli, B variantı ola bilməz. Hər iki hadisə 19-cu yüzillikdə baş vermişdir. Cavabı da yanlış cavabdır. Çünki hər iki faciə 20-ci yüzillikdə baş vermiş faciədir. Bakı Soveti tərəfindən həyata keçirilən isə Mart soyqırımı idi. Deməli, cavabımız eyni əsrdə, yəni eyni yüzillikdə baş vermələri cavabıdır, A variantı. Belə ki, bir daha deyirik, Xocalı faciəsi 1992-ci ildə, Mart soyqırımı isə 1918-ci ildə, yəni 20-ci yüzillikdə, 20-ci əsrdə baş vermişdir. Əziz şagirdlər, ev tapşırığı olaraq sonda sizə Xocalı faciəsi ilə Mart soyqırımını Venn diaqramında müqayisə etməyi tapşırıram. Diqqətinizə görə təşəkkür edirəm.